بسم الله الرحمن الرحيم بسم الله الرحمن الرحيم وبه نستعين رب يسر ولا تؤسر سهل علينا يا رب العالمين. رب اشرح لي صدري ويسر لي أمري وحل العقدة من لساني يفقهوا قولي Allahumaghshini fihi bir rahmah. Warzuqni shihi tawfiq wal ismah. Wtahir qalbi min ghayahi bit tahama. Ya rahiman bi ibadillah al-mu'minin. Amin ya rabbana alamin. Allah'ın salamı olsun siz aziz, dəyərli müftərəm, bizi izləyən hər kəsə. Allahımıza sonsuz həmdələr, sənalar, şükürlər olsun ki belə bir gündə mübarək Ramazan ayının 29-cu günündə ömrümüzdən bizə möhlət verərək boynumuza minnət qoyaraq bir daha sizinlə qarşılaşmağa, ilahi çalamlary paylaşmağa və xüsusilə cünnün duasının izahını, şərhini bölüşməyi bizə lütf etdi. Bunun üçün biz Allahımıza nə qədər həmdələr, sənalar, şükürlər etsək, yenə də azdır. Çünki ömür sürətlə gedir. Ömür qatarı dayanmadan gedir və hər kəsi lazımi yerdə, lazımi dayanacaqda düşürərək öz axarı ilə hərəkət edir. Və adət üzrə bildiyimiz kimi biz ilk öncə günün duasının tərcüməsini və sonra onun müxtəsər izahını sizinlə bölüşürük. 29-cu günün duasında buyurur: "Allahumma ğhaşşini fihi bir-rahma." Ey mənim Allahım, bu gün məni öz rəhmətinlə əhatə et. Varzuqni fihi taufiqə vel isme. Belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağı mənə nəsib et. O tahir qalbi min gəyahibit tuhama ya rahiman bi ibadihil mu'minin. Və belə bir gündə mənim qəlbimi şəhərli işlərdən, qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç et. Ey mömin bəndələrinə rəhmdən Allah. Amin ya Rabbi alamin. Keçən günün dualarında olduğu kimi, bu günün duasında da biz Allahımızdan 3 dua istədik. İlk öncə İlahə, bu gün məni öz rəhmətinlə əhatə et. 2. Belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağa mənə nəsib et. Və 3. Belə bir gündə mənim qəlbimi şübhəli işlərdən və qaranlıq yollardan töhmət gətirən əməllərdən paç etdiyə Allahdan istəyirik. İlk öncə baxsaq Allahın əsl həqiqətdə rəhməti hər bir şeyi əhatə etmiş. Er-Rahman xəliqəl insan. Quran-ı Kərimdə məhz elə Er-Rahman surəsinin ilk ayəsində Allah Taala nə buyurur? Er-Rahman o mərhəmân və bağışlayandır. Xəliqəl insan, yəni insanı elə rəhmət üzündən yaradıb. Bizim bu qəlbimizdə olan Mərhəmətse atana, ananın qulluğunda dayanma, ailəyə qulluq, xidmət, dostun dosta mərhəməti, tanımadığın yoxsul, imkansız insanları əl tutmağın o 100 rəhmətin bir nəticəsidir. İmam Cəfər Sadiq əleyhissalam buyurur: "Allahın 100 rəhməti var. Onun bir rəhmətini bu dünyaya bəxş etmiş" 99-nu axirətə saxlamış. Yəni bu gözəlliklər bu atmosferdə, bu fəzada olan insanların bir-birinə isti münasibəti, dəyər və bir-birinə olan sayğı-hörməti məhz o bir rəhmətin sayəsindədir, nəticəsindədir. İndi 99 rəhmət olan yerdə siz bir düşünün hansı gözəlliklər, necə gözəlliklər olar. Ona görə burada Allahumma ghashni fihi bir rahma. Ey mənim Allahım, belə bir gündə məni öz rəhmətünlə əhatə et. Yəni məni rəhmətünlə bürü və sənin rəhmətünlə mən bu gün mübaşə vurum deyə Allahdan istəyir. İkinci cümlədə varzuqni fihi təvfiqəvel isma ey mənim Allahım belə bir gündə işlərimin uyğun olmağını və hər bir azğınlıqdan qorunmağı mənə nəsib et. Burada varzuqni kəlməsində ruzi et dedikdə burada mənəvi ruzidən söhbət gedir. Yəni sözün həqiqi mənasında insanın o yaxşı işlərlə müvəffəq olması insanın gün ərzində Allah istədiyi işlərlə məşğul olub bütün o azğınlığa aparan işlərdən kənar durması onun mənəvi qidala qidalanması anlamına gəlir. Yəni insan əgər gününü Quran oxumaqla məşğul olsa, zikr etməklə, məsələn işlədiyin bir yerdə işləyə, işləyə sən zikr edirsən, la ilaha illallah söyləyirsən. Çox mühüm bir dualardan, zikirlərdən də insanın qəmnini, qüssəsini aradan aparar, insana güc, qüvvə, dözüm, əzm, iradə möhkəmliyi bəxş edər. Hətta hədislərdə varımızdır ki, əgər bir nəfərin bir çətinliyi olarsa və yaxud da Şeytan ona vəsfəsə edib imanının zəiflənməsinə şərait yaradarsa münbit şərait hədislərdə varmızdı 100 dəfə bu zikri gün ərzində desinlər. Havla və la quwwata illa billahil aliyil azim. Böyük və əzəmətli olan, əzəmətli və uca olan Allahın güc və quvvəsindən başqa bir güc qüvvə yoxdur. Yəni yenilənməz qüvvət qüdrət sahibi olan məs Allahımızdır. Hətta peyğəmbərimizin haqqında hədisdə varımızdır ki, Səlman əleyhir rəhmiyə xitab edərək Salmana buyurur: "Əksirün qavli la havlə və la quvvətə illə billahil aliyl-a'sim". Bu zikri çox deyilən "Əksirün qavli la havlə və la quvvətə" La havle ve la kuvvete illa billahil aliyyil azim zikrini çox deyilən, hətta həzrət ardınca buylardı: "Fe innaha khaznun min khunudil cenneh." O, cənnət xəzinələrindən bir xəzinədir. Yəni o, bir iksirdir. Allah Taala onda elə bir güc, qüvvət verib ki, insan möhkəm, polad iradəli olmağa, əzimli, qüvvətli olmağa səbəb olar və ya rahiman bi ibadtihil mu'minin sonunda ç Allahdan istəyirik və biz çalışmalıyıq ki Allah yaratdığı bütün bəndələrə sonsuz rəhmətiylə davranır sonsuz mərhəmətiylə və burada and verir ki ey ona inanan bəndələrinə rəhəm edən Allah tahir qalbi min rayahib-i tuhama belə bir gündə mənim qəlbimi şübhəli işlərdən qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç etdiyə bəli insanın qəlbində şübhələrin olması onun ilk öncə huzurunu əlindən alır yəni hələ başqalarının haqqında nə isə söyləyib cunaha batmaqdan əlavə insanda olan huzuru əlindən alır. Yəni nə namazın mənəvi dadını bilərsən, nə duadan o ləzziz, o şirinliyi dadı bilərsən. Çünki o şübhələr günü-gündən böyüyür. Günü-gündən onun dairəsi genişlənir və şübhə şübhə gətirər. Yəni heç ona aid olmayan hər bir şeyi onunla əlaqələndirib sən daha da bataqlığa batarsan. Və burada Allahdan istəyirik va tahhir qalbi. Ey mənim Allahım, mənim qəlbimi şübhələrdən təmizlə. Çünki əl-qalb haramullah. Qalb Allahın hərəmidir. Çalışçı ilə o hərəmdə Allah və Allah istədiklərini məsyumlaşdırır. Allah və Allahın istədiklərinə yer ayır həmin qalbdə. Və insanın qalbində o şübhələr insanın sonda hətta imanını belə əlindən alır. Hətta onu dünyadan köçən halda dinsiz, imansız halda çökməsinə səbəb olar. Ona görə duada Allahdan istəyirik: "Və təhhir qalbimi min gəyahi bit-tuhama." Ey mənim Allahım, mənim qəlbimi şübhəli işlərdən, qaranlıq yollardan və töhmət gətirən əməllərdən paç et. Bəzən insan görərsən, elə bir iş görər, həmin o iş, həmin əməl insana insanlar tərəfindən töhmətin vurulmasına və əldə etdiyi hörmətin əlindən getməsinə səbəb olar. Və unutmayaq ki, insanlar yaxşıları adətən görməzlikdən və ya bəzən də yaxşını kiçildərək söyləməkdən və ya söyləməməkdən irəli gəlir. Amma pis bir işi onlar böyüdərək və insanlara çatdırmağa, onu söyləməyə, təqdim etməyə çalışırlar. Və buradan insan elə bir iş görməməli ki, onun töhnət olunmasına, insanlar tərəfindən töhmət vurulmasına səbəb olsun. Çünki Allah bizi yaradıb və bir varlıq olaraq da onun dediklərini həyata keçirməyi bizdən istəyib. Və bu istəy də ixtiyara haldadır. Öz seçimimizlədir. Yəni özümüz seçim edərək, özümüz istəyərək onu edirik. Və qəlbin paçlığı, təmizliyi insanın əməlinə təsir edir. Niyə görə İslamda buyurur ki, niyyətül mümin xeyrün min əməlihi. Peyğəmbərimiz buyurur, Allaha inanan insanın niyyəti onun əməlindən daha faydalıdır. Əməldə Məyyarriya ola bilər, reklam ola bilər, amma insanın niyyətində əsla o ola bilməz. Çünki niyyət Allahla mənim aramda olan bir şeydir. Onu bir Allah bir özüm bilirəm. Amma əməlim öz-özlüyündə yaxşı ola bilər, amma mən əməlimi heç edə bilərəm. Məsələn Qur'an-ı Kərimdən bir nümunə ayə gətirərək Allah Taala buyurur: "Və la tutlū sadəqətəkum bil-manni vəl-əzâ". Verdiyiniz sədaqələri qarşı tərəfə minnət vurmaqla, onları əziyyət etməklə heç etməyin. Əmel öz üzlüyündə yaxşı bir əməldir sədaqə vermək. Amma onu başsərcisi vermiş olsan, diləyə gətirib onu aşağılamaq üçün demiş olsan, bu sənin ifadən Bu qəlbimin pak olmaması sənin bu əməli necə bala sirкә düşlükdə onu yararsız hala salır, xarab edir. İnsanın da bəzən əməlini həmin o göstəricisi baxımından və fikirlərinin qarışıq olması baxımından da əməlini də zay edə bilər. Və günün duasında o tahir qəlbimin qayahibi tuhamə ey mənim Allahım Belə bir gündə mənim qəlbimi şübhəli işlərdən və töhmət gətirən əməllərdən paç etdiyə istəyirik. Ya rahiman bi ibadatihil mu'minin. Ey ona inanan bəndələrinə mərhəmətli olan, rəhimli davranan Allah. Və Allahdan istəyək, Allah bu rəhmət, bərəkət, məğfirətlə dolu olan ayda günahlarımızın bağışlanmasında və tövbələrimizin qəbul olmasında bizə yardımçı olsun və bu ayın bağışlanan qullarından olaq. Amin Ya Rabbi, amin.